Səhər agenti davam edir. Azərbaycanla Ermənistan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyalarının aprelin 19-da baş tutan 8-ci görüşünün nəticələri nəinki regional, həm də beynəlxalq əhəmiyyətli oldu. Belə ki, nəticələr əsasında ən diqqət çəkən məqam Qazaxın Ermənistan tərəfindən işğal olunan 4 kəndinin Azərbaycana qaytarılması barədə razılığın əldə olunmasıdır. Razılığa əsasən 4 qeyri-anklav kənd, Bağani Sayırım, Aşağı Əskipara, Xeyrimli və Qızılhacılı mayın 14-nədək Azərbaycana qaytarılır. Razılığa əsasən delimitasiya prosesinin məhz həmin ərazilərdən başlanması nəzərdə tutulur. Şübhəsiz ki, bu prosesin davamı da gələcək və işğal altındakı daha 4 kənddə də danışıqlar yolu ilə Azərbaycana verilməsi də nəticələnəcək. Müzakirəmiz var. Studiyamızın qonağı siyasi ekspert Elçin Mirzəbəylidir. Elçin müəllim, sabahınız xeyir. Sabahınız xeyir olsun. Elçin müəllim, biz daha bir tarix hadisəyə şahidlik etdik. Və xüsusilə vurğulamaq istəyirəm ki, bu 4 kənd bir güllə belə atılmadan Azərbaycana qaytarıldı və bu ifadə əslində bizə tanışdı. 2020-ci il Vətən müharibəsindən sonra Kəlbəcər, Laçın, Ağdamında biz bir güllə belə atılmadan Azərbaycana qaytarılmasına şahid olduq. O zaman hamımızda həm də belə bir fikirlər var idi ki, müharibənin artıq bitməsinə az qalmış, coğrafi mövqeyə görə, coğrafi şəraitinə görə Kəlbəcər, Ağdam və Laçında biz daha çox itki verə bilərdik və bu da bizim bir diplomatik qələbəmiz idi. Amma məhz bu kəndlərə baxanda, bu kəndlərin heç biri Kəlbəcər, Laçın və Ağdam kimi böyük bir ərazini əhatə eləmir. Biz yenə bunun diplomatik tərəfindən danışmaq istəyirik. Bizim bu 4 kəndin bir güllə belə atılmadan Azərbaycana qaytarılması bizə həm də hansı qələbənin içərisində olmağımızı etibar eləyir? Buyurun. Əslində bütün bu proses 44 günlük qələbənin nəticəsidir və mahiyyət etibarilə 10 noyabr bəyanatında yer alan faktorlar daha sonradan Ermənistan tərəfindən icra olunmasa da məhz Azərbaycan atdığı addımlar nəticəsində prosesin irəliyə doğru aparıldığının şahidi oldu. Əldə olunan nəticə vaxtilə hərbi müstəvidə əldə olunan nəticələrin, qələbənin, zəfərin diplomatik müstəviyə daşınması və uğurla davam etdirilməsidir. İndiki halda 4 kəndin azad ediləcəyində əslində qənaətimə görə Azərbaycanın həyata keçirdiyi siyasətin mahiyyətini dərindən başa düşən insanlar üçün şübhə doğurmurdu və bəlli idi ki, nəyi, nə vaxt və necə edəcəyini bilən Ali Baş Komandan prosesi ardıcıllıqla irəliyə doğru apararaq nəticə etibarilə Azərbaycan ərazilərinin işğaldan azad olmasına nail olacaq. Önəmli olan faktorlardan biri bu prosesdə Azərbaycana qarşı həyata keçirilən ardıcıl təzyiq kampaniyalarının iflasa uğramasıdır və ölkəmiz haqqında formalaşdırılan rəyin də mahiyyət etibarilə puç olmasıdır. Bəlli olduğu kimi, Azərbaycan əslində prinsipial mövqeyini bu məsələyə bağlı ortaya qoyulmuşdur. Çünki söhbət burada hətta anklavlardan da getmir. Yəni, Azərbaycan ərazilərinə bitişik ərazilərdən gedir ki, və bu ərazilərdə faktiki olaraq qeyd şərsiz azad olunmalıdır. Həm də təkcə Azərbaycanın zəfərinin nəticəsi olaraq yox. Beynəlxalq uyğun qüvvədə olan norma və prinsipləri ilə bağlı yox. Eyni zamanda həm də Birləşmiş Millətlər Təşkilatının bəlli qətnamələrinə uyğun olaraq, yəni Azərbaycan ərazilərinin işğal altında qalması yol verilməz idi. Bu prosesin biz davamlı şəkildə həyata keçirilməsinin şahidi olduq. Paralel olaraq Fransa kimi ölkələrin səsləndirdiyi mülahizələr, ən müxtəlif müstəvilərdə Azərbaycan müharibəyə hazırlaşır, Ermənistanın müdafiə ehtiyacı var kimi tezislərin irəli çəkilərək Azərbaycanın timsalında bir təcavüzkar obrazının yaradılması istiqamətində cəhdlər də özünü doğrultmadı. Çünki burada çox incə bir məqam ondan ibarətdir ki, yenə də Ermənistanın işğalçı olduğu ortalığa çıxdı. Yəni, işğal edən ölkə geriyə çəkildi və bunu protokolda xüsusi olaraq qeyd olundu ki, Azərbaycan ərazi bütövlüyü Almatı bəyannaməsi çərçivəsində tanınır və Ermənistan həmin ərazilərdən geri çəkilir. Yəni, bu zaman kəsində biz yenə də ölkəmizə qarşı həyata keçirilən bütün kampaniyaların Azərbaycanın ardıcıl
siyasətin nəticəsində iflasa uğradığının şahidi oldu. Xəldə olunan uğur prezident olaraq da çox vacib faktordur. Paralel olaraq burada xüsusi qeyd etmək lazımdır ki, delimitasiya prosesinin praktik məcrada başlanılması, yəni konkret olaraq həll variantlarının irəli çəkilərək aparılması çox vacib faktorlardan biridir. Eyni zamanda iki komissiya arasında imzalanmış deməli, müvafiq protokola uyğun olaraq anklavların da faktik olaraq müzakirə prosesi gedəcək. Daha doğrusu Azərbaycan baxış bucağından ekslavların deməli müzakirəsi gedəcək və təbii ki, həmin ərazilərin də azad olunması ilə bağlı hər hansı bir problemin olmayacağı qənaətindəyəm. Sizin fikriniz Cəncir müəllim, artıq məsələn bizdə artıq Bağani Sayırım, Xeyrimli, Aşağı Əskifara və Qızıl Acılı Azərbaycanla həmsərhəd olan kəndlər artıq bizə qaytarılır may 15-nə dək. Qalır Yuxarı Əskifara, Soflu və Barxudarlı. Məhz bu kəndlər isə Ermənistanın belə xəritə nöqteyi nəzərdən baxanda içərisində olan ərazilərdir. Bu artıq kəndlərin də tarixi Azərbaycan torpaqları olan kəndlərin Azərbaycana qaytarılmasından sonra sizcə oradakı proses necə tənzimlənəcək? Yəni, Azərbaycanın həmin ərazilərdə artıq nəzarət ələ keçirməsindən sonra sizin fikrinizcə, yəni beynəlxalq təcrübədə bu necə hesablanır? Yəni, biz ora getmək üçün yeni bir koridoru mu açacaq, yoxsa necə tənzimlənəcək bu proses? Yəni, təbii ki, nəsə demək biraz keçdir. Delimitasiya prosesində bunun həll variantları müxtəlif formada həyata keçirilə bilər. Əvvəla məsələyə tarixi nöqteyi nəzərindən yanaşanda həmin kəndlərlə Azərbaycanın, yəni şərti sərhədləri arasındakı məsafə vaxtilə Azərbaycana məxsus olan ərazilərdir. Yəni onlar bir müəyyən zaman kəsiyində Ermənistana təsərrüfat üçün icarəyə verilmiş ərazilərdir. Yəni təsərrüfat subyektləri arasında imzalanmış müqaviləyə uyğun olaraq. Əslində bu müqavilələr hüquqi qüvvət daşımır. Çünki SSR-nin həmin dövrdə qüvvədə olan konstitusiyasına uyğun olaraq, yəni söhbət 37-ci il konstitusiyasından, 74-cü il konstitusiyasından gedir. Uyğun olaraq ərazilərin bu və ya digər şəkildə bir respublikadan digərinə verilməsi prosesi yalnız həmin respublikanın ali səviyyətinin qərarı ilə, yəni məclisinin, parlamentin qərarı ilə baş tuturdu. Amma həmin dövrdə belə bir qərar yoxdur. Bunlar yalnız təsərrüfat subyektləri arasında imzalanmış müqaviləyə uyğun olaraq həyata keçirilib ki, bu da əslində qeyri-qanuni xarakter daşıyır. Məsələn, bu tərəfini hətta bir kənara qoysaq da, proses ərzində əgər normal münasibətlər yaranacaqsa və nəzərə almaq lazımdır ki, həmin ərazilərdən infrastruktur keçir, yollar və s. İki dövlət arasında kommunikasiyaların açılmasından söhbət gedəcəksə, o zaman anklavlara gedən yolun təmin olunması əslində qarşılıqlı asıllıq bir prosesin həyata keçirilməsinə zəmin yarada bilər ki, çünki həmin ərazilərə də faktik olaraq Azərbaycan nəzarət etdikdə infrastrukturun keçməsi və həmin infrastruktura da Azərbaycanın nəzarət etməsi nəticə etibarilə etimad adlı mühitə də yol aça bilər formalaşmasına. Burada baxış bucağı çox vacib faktorlardan biridir. Yanaşma necə olacaq münasibətlərə? Amma başqa beynəlxalq təcrübədən götürüləndə sadəcə həmin ərazilərə daxil olmaq üçün müvafiq olaraq yolun ayrılması, dəhlizin, koridorun ayrılması, kiçik dəhlizlərdən söhbət gedir. Praktikası var və praktikanın da tətbiq olunması üçün qənaətimə görə hər hansı bir problem yoxdur. Elçin müəllim, bir dənə də bir sual insanları maraqlandırır, ictimaiyyəti maraqlandırır. Biz qeyd etdik ki, həmin bu komissiyanın görüşü 8-ci dəfə idi keçirilir. Və xüsusi təsadüflər və zərurətlər də var burada. Məsələn, biz aprel ayının 5-də Brüsseldə bir görüşün də şahid olduq Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistan tərəfindən. Sizin fikrinizcə, bu görüşdən sonra təbii ki, dərhal həmin gün Azərbaycan-Ermənistan şərti dövlət sərhədində atəşkəs pozuldu. Ermənistanın silahlı qüvvələri atəşkəs rejimini pozdular və biz artıq belə fikirləşməyə başladıq ki, və siyasi ekspertlər də belə düşündü və əminəm ki, siz də belə düşündünüz ki, artıq Ermənistan qərblə razılaşandan sonra yenidən bir özündə güc tapdı.
Amma nədənsə belə bir razılaşma da əldə olundu. Yəni sizin fikrinizcə həmin bu görüşün bu razılaşmaya bir təsir oldu? Məsələn, görüş olmasaydı bu razılaşma yenə də olacaqdı mı? Görüş olmasaydı bu razılaşma daha tez başlayacaqdı. Daha tez başlayacaqdı. Yəni 8-ci dəfə bu görüşdə başlayıb. Yəni 1-ci, 2-ci, 3-cü görüşlər olub da. Yəni niyə məhz 8-ci? Ardıcıllıqla biz əgər diqqət yetirsək, və ola 1-ci görüşdə sadəcə təmaslar qurulur və formalaşma prosesi gedir. İlk görüşdən hansısa nəticə əldə etmək praktiki olaraq mümkündür. Daha sonra yanaşmalar mahiyyət etibarilə müzakirə olunur. Əsas namənin qəbul olunması istiqamətində addımlar atılır. Çünki hər hansı bir komissiyanın fəaliyyət göstərməsi üçün mahiyyət etibarilə onun şərtləri və qaydaları müəyyənləşdirməlidir ki, bu istiqamətdə də biz ötən dövrlərdə müəyyən razılaşmanın əldə olunduğunu şahid olmuşuq. Yəni 6-cı, 7-ci görüş faktiki olaraq bu əsas namələrin qəbul olunmasına əsr olunur. Bu baxımdan da görünür praktiki zəmində addımın atması üçün indi imkan yaranmışdı. Bir də regiondakı reallıqlar, o cümlədən Azərbaycanın nümayiş etdirdiyi mövqe, həmçinin beynəlxalq təzyiq mexanizmlərini iki işə salmaq istəyirdilər, müvafiq qüvvələr. Həmin o qüvvələrin bu istiqamətdə atdıqları addımların hər hansı bir nəticəyə gətirib çıxarmaması, eyni zamanda regional proseslərin Azərbaycanın faktik olaraq xeyrinə olması nəticə etibarilə Ermənistanın belə bir addım atmasına zəmin yaratdı. Digər aspektlər müxtəlif bu prosesin içərisində yer alan amillər var. Yəni bu sırada birbaşa aidiyyatı olmasa da mən qardaşı Qazaxıstan prezidentinin Ermənistana səfərini də xüsusi olaraq yəni diqqətə çatdırmaq istəyərdim. Qənaətimə görə bir sıra mühüm mesajlar vardı ki, Ermənistan rəhbərliyinə çatdırılması mümkün olan o mesajlar da həmin zaman kəsiyində çatdırılıb. Çünki Qazaxıstan prezidenti ondan bir ay öncə Azərbaycana dövlət səfərinə gəlmişdi. Şuşada, Füzulidə səfərdə olmuşdu dövlət başçısı ilə birlikdə. Bu aspektdən bütün bu proseslərin kompleks şəkildə, yəni uğurlu diplomatik gedişlər nəticəsində MDB məkanında, ən beynəlxalq məkanında Azərbaycan tərəfindən görülən işin, həyata keçirilən addımların nəticəsi olduğunu düşünürəm. Biz artıq deyə bilərik ki, Azərbaycan və Ermənistan arasında artıq delimitasiya prosesi başladı və bundan sonra sizin fikrinizcə növbəti razılıq nədə olacaq? Əslində, bu prosesin davamı olaraq sülh müqaviləsinin imzalanması istiqamətində addımlar atılmalıdır. Doğrudur, sülh müqaviləsi birbaşa delimitasiya prosesi ilə bağlı olmasa da, amma nəticə etibarilə delimitasiya prosesində əldə olunan nəticələrin etimadlı mühitin formalaşmasına zəmin yaradır ki, bu da nəticə etibarilə sülh müqaviləsinin imzalanmasını asanlaşdırır. Görünür, bundan sonraki proseslərdə daha çox məhz sülh müqaviləsi istiqamətində biz addımların atılmasının şahidi olacaq. Delimitasiya prosesinə gəldikdə isə bu uzun müddətli bir prosesdir, qısa bir prosesdir və bəlli olduğu kimi hər razılaşdırılmış ərazi üzrə ayrıca protokollar imzalanacaq və bu son nəticədə, yəni yekun protokolun imzalanmasına gətirib çıxaracaq. Yekun protokolun imzalanması isə bəlkə bir neçə il və daha çox çəkə bilər. Beynəlxalq təcrübədə də əslində buna çox normal bir hal kimi yanaşırlar, yəni qeyri-adi bir hal deyil. İndinin özündə də Azərbaycanla Gürcüstan arasında sərhəd tamamilə razılaşdırılmayıb, amma bu iki ölkə arasında münasibətlərin tənzimlənməsinə mane olmur. Bu aspektdən düşünürəm, indi hədəf daha çox sülh müqaviləsidir. Çünki sülh müqaviləsinin imzalanması həm də bir əlverişli bir baza formalaşdıracaq. Həm hüquqi zəmində, həm də siyasi müstəvidə bir bazanın formalaşdırılmasına zəmin yaradacaqsa, bundan sonraki proses artıq onun üzərindən həyata keçirilə bilər. Yəni, bu sizə çox komponentlidir. Bunun içərisində diplomatik əlaqələrin qurulması, iqtisadi əlaqələrin qurulması və s. bu kimi faktorlar ekoloji fəaliyyətdən başlamış, digər bütün fəaliyyətlərə kimi özünü ifadə edə bilər, əhatə edə bilər. Amma bu artıq birinci növbədə, yəni mahiyyət etibarilə iki dövlətin mövqeyini ortaya qoyan bir
sənəd üzərində öz əksini tapdıqdan sonra müvafiq qaydada artıq qanunvericilik haqları çərçivəsində həyata keçirilən bir prosesdir. Son sualı verəcəm Elçin müəllim. Çox az vaxtımız var. Dünən yəqin ki gördünüz, həmin bu kəndlərdə artıq ermənilərin etiraz aksiyaları baş tutmuşdu. Gecəni də orada keçiriblər və onlar əgər Qriqoryan ora dəvət edirlər, görüşə dəvət edirlər və ərazini tərk etməyəcəklərini bildirirlər. Amma biz həmin bu kəndlərin azad olunma, yəni bizə qaytarılma prosesinin xəbərini yayandan sonra həmin o kənd sakinlərindən də reportajlar hazırladıq və onların oradan necə ağrı ilə, acı ilə çıxdıqlarının biz şahidi olduq. Sizcə bu etirazların sonu nə olacaq? Biz Azərbaycan torpaqlarının, yəni digər ərazilərinin işğallı prosesinə son qoyulduğu zaman kəsiyində göz önünə alaq. Laçından, Kəlbəcərdən baş tutan o proses necə baş vermişdirsə, həmin kəndlərdə də elə baş tutacaq. Ermənistan cəmiyyəti bir dəfəlik başa düşməlidir ki, özgənin torpaqlarında yaşamaq olmaz. Başqalarının mülkiyyətinə, malına göz dişmək olmaz. Yəni, bu erməni psixologiyasından bir dəfəlik çıxarılmalıdır. Bu aspektdən düşünürəm ki, eyni proses necə baş vermişdirsə, indi də elə baş verəcək. Əksini düşünmək belə istəmirəm. Təşəkkür edəm, Elçin. Sağ olun. Bəli, qeyd edeyim ki, studiyamızın qonağı siyasi ekspert Elçin Mirzəbəli idi və biz Elçin müəllimlə Azərbaycan və Ermənistan arasında keçirilən delimitasiya prosesinin 8-ci görüşündən sonra əldə olunan razılıqla bağlı müzakirələrimizi apardıq və mayın 15-nədək artıq bir də adlarını sadalayım, Bağani Sayrım, Aşağı Əskiparaq, Xirimli və Qızıl Hacıqı kəndlərinin Azərbaycana qaytarılması ilə bağlı bir qərarı Elçin Mirzəbəli şərh etdi və müzakirələrimiz davam edəcək, qısa bir fasiləyə ayrılırıq.